Asan Könüllüləri Təşkilatı Türk İşbirliği Koordinasiya Agentliyi ilə birgə Uqandada təhsil ocağı üçün su quyusu qazıb. Afrikaya bir sovqat, bir təbəssüm də sən oyat. Beynəlxalq yardım kampaniyası çərçivəsində icra olunan xeyriyyə layihəsində məqsəd 510 Uqandalı şagirdi içməli su ilə təmin etməkdir. Asan Könüllüləri Təşkilatının sədri Bəxtiyar İslamovun sözlərinə görə yeni qazılmış su quyusu ərazidə ilk olduğundan burada yaşayan sakinlərin də suya tələbatını ödəyəcək. Bu tip layihələr indiyə qədər də Azərbaycan Respublikasının bir sıra dövlət qurumları, eyni zamanda TİKA Bakı nümayəndəliyinin ortaq tərəfdaşlığı ilə həmin ərazidə, istərsə də Afrikanın digər ərazilərində həyata keçirilib və bundan sonra da bu istiqamətdə həyata keçiriləcək. Asan könülləri olaraq həm beynəlxalq miqyasda, həm də ölkə daxilində bu tip sosial aksiyaları da biz hər zaman öz prioritet sahəmiz olaraq müəyyən etmişik və bundan sonraki fəaliyyətimizi də bu istiqamətdə yönləndirəcəyik.